Zeytun bağları yağı, təbiətimizin sovqatı. Əksər insanlar istəyir ki, ev şəraitində artıq çəkidən azad olsunlar. Ediləcək ilk şey səbirli olmaqdır. Çünki sağlam arıqlamaq sürətli proses deyil. Ən problemli sahələr qarın bölgələridir. Bu videoda ən qısa müddətdə ideal qarına qovuşmaq barədə danışacağım. Nəyi necə yeməyi və məşq etməyi izah edəcəm. Əziz dostlar, Azərbaycanın ən çox abunəsi olan Maarifləndirici YouTube kanalını izlədiyiniz üçün sizə təşəkkür edirəm. Bu kanalda yalnız və yalnız insanlara faydalı məlumatlar verilir. Bu videoların daha çox insana çatması isə sizdən asılıdır. Videomuzu bəyənsəniz, şərh yazsanız və kanalımıza abunə olsanız, bu videolar daha çox insana çatacaq və daha çox insan bu videolardan faydalanacaq. Qarın piyləri, qadınlarda və kişilərdə yaranma səbəbləri. Yağ yataqları bədənin müxtəlif yerlərində genetikadan, bədən vəziyyətindən, qidalanmadan, fiziki fəaliyyətdən və həyat tərzindən asılı olan səbəblərdən əmələ gəlir. Buna görə də çoxdandır sallaq qarından xilas ola bilmirsinizsə, sadaladıqlarıma diqqət yetirin. Lənk metabolizma. Orqanizmin işindəki pozğunluqlar ilk növbədə metabolizmanı yavaşladır. Nəticədə artıq çəki yaranır. Orqanizmin ümumi işinin pozulmasının səbəbləri bunlardır. Qeyri-düzgün qidalanma, ciddi pəhriz, yuxusuzluq, stres, narahatlıqlar, oturaq həyat tərzi, fiziki hərəkətsizlik, pis vərdişlər, su içmə rejiminə əməl edilməməsi. Genetika. Alimlərin apardığı araşdırmalar nəticəsində məlum olub ki, köpüyün səbəbləri sırasında genetika ən az miqyaslı olandı. Nizamsız və oturaq həyat tərzi keçirənlər, öz orqanizmini tanımadan pəhriz saxlayanlar kökəlməyə daha çox meyillidir. Çox hərəkət etsəniz, həddindən artıq yeməsəniz, heç bir gen sizi kökəltməyəcək. Başqa sözlə, həyat tərzinizi yenidən nəzərdən keçirməklə genetikanın təsirini azaltmaq mümkündür. Passiv həyat tərzi. Oturaq iş, onurğanın əyilməsi, boyun uzanması da irəliyə çıxan qarının səbəbləri sırasındadır. Çünki bu sadaladıqlarım onurğaya təsir edir, nəticədə qarın şişkinlik kimi görünür. Artıq yemək. Bədəndə yağların yığılmasının əsas səbəbi düzgün qidalanmamaqdır. Arıqlama pəhrizi sağlam qidalardan ibarət olsa belə, gündəlik kalori qəbulunuza sadiq qalın. Fast food, şirniyyat, qızartmalar və bu kimi atışdırmalıqlardan uzaq durun. Duz qəbulunu azaldın. Bir müddət alkoqoldan imtina edin. İstehlak olunan enerjinin miqdarı sərf olunan miqdardan az olmalıdır. Enerji kalorilərdən, o isə qidadan gəlir. Oturarkən pis duruş. Yanlış duruş ilə daxili orqanlar yer dəyişir və qarın çıxır. Səbəb, zəif və inkişaf etməmiş əzələ çərçivəsidir. Nəticədə bədən görünüşü pisləşir və sağlamlıq üçün narahatlıqlara səbəb olur. Stres və xəstəlik. Daimi gərginlik, əndişə, stres hormonu olan kortizolun istehsalını artırır. Bu hormonun təsiri altında bədən sürətlə yağ toplamağa başlayır. Buna görə də həkimlər bədəndə kortizol səviyyəsinin artmasını stres yağı və ya kortizol qarını terminləri ilə adlandırır. Bel ölçüləri qeyd olunan rəqəmləri keçirsə, sağlamlıq üçün təhlükələr yaranır. Qadınlar üçün 80-85 cm, kişilər üçün 90-94 cm. Belə bir piylənmə təhlükəli metabolik sindromun əlaməti ola bilər. Çünki yağ yandırmaq məsələsi estetik deyil, tibbi bir vəzifədir. Bu, daxili orqanların tam işləməsinə mani olan viseral yağın həddindən artıq olması ilə bağlıdır. Sıxılma səbəbindən iltablanma, mədə-bağırsaq traktının işinin pozulması, mədə, sidik kisəsi, qaraciyyər xəstəlikləri baş verə bilər. Ancaq ən böyük zərər ürək-damar sisteminə dəyir. Belə ki, bu yağlar damar aterosklerozunun inkişafına, miokard infarktı, insult, xroniki ürək çatışmazlığı və şəkərli diabet riskinə səbəb olur. Üstəlik viseral yağlar beyin funksiyasına təsir edir və demansiya xəstəliyinə dəvətnamə yazır. Qarın piylərindən necə qurtulmaq olar? Gəzinti. Hər gün təxminən 1 saat sürətlə getməyə və ya gündə ən azı 10 min addım atmağa çalışın. Qaçmaq. Qaçmaq əziyyətdir, bilirəm. Üstəlik adam xamlayır.
Qaçmağı sevənlərin sayının az olmağı bundandır. Amma ürək döyüntüsünə nəzarət edəndə qaçış əla və sevimli əyləncəyə çevrilir. Əgər ürək döyüntüsünü ölçən cihazınız və ya fitness saatınız yoxdursa, o zaman bunu edin. Qaçarkən kimsə ilə danışa biləcəyiniz surətlə qaçın. Əməl edə bilsəniz, ürək döyüntüləriniz normal həddə olacaq və bədəndəki yağlar yandırılacaq. Bu halda saatda 500-800 kalori yandıra bilərsiniz. Kardio məşq. Ürəyinizin düzgün işləməsi üçün xüsusi şərtlərə riayət etmək də vacibdir. Nəbzinizi stabil saxlamaq, düzgün və müntəzəm məşq etmək, məşqin optimal müddətinə riayət etmək. Aerobik məşq xeyli miqdarda kalori yanmasına səbəb olur. Ürək döyüntünüz nə qədər sürətlidirsə, bir o qədər çox kalori sərf olunur. Ürək döyüntünüzü aşmadan məşq edin. Üzgüçülük. Necə üzdüyünüzdən asılı olaraq saatda 400-800 kalori yandırılır. Bir çox məşqçi arıqlamaq üçün üzgüçülüyü tövsiyə edir, çünki bu prosesdə qaçışdan daha çox kalori sərf olunur. Oynaqların burxulması və əzələ yüklənməsi kimi bir çox xəsarət istisna edilir və selülit azalır. Düz qarın əldə etmək üçün daha çox pres etməlisiniz. İstədiyiniz nəticəni əldə etməyə kömək edəcək ən təsirli 5 məşq nümunəsinə baxaq. Qarını ev şəraitində əridirik. Artıq pillərdən xilas olmaq istəyirsinizsə, psixologiyanız və ailə-daxili münasibətləriniz də əhəmiyyət kəsb edir. İnsan öz məqsədini dərk etməlidir və anlamalıdır ki, tər tökməsə heç nə alınmayacaq. Qohumlar təşəbbüsləri dəstəkləməli və ya heç olmasa onları söndürməməlidir. Buna görə işə başlamazdan əvvəl yaxınlarınızla danışın və bunun sizin üçün nə qədər vacib olduğunu izah edin. Vakum məşqi. Nəfəs alma məşqi qarının eninə əzələlərini sıxaraq onların yanmasına səbəb olur. Düz durun, ayaqlarınızı çiyin genişliyindən açın, əllərinizi ombanıza qoyun və biraz irəli əylin. Yavaş-yavaş burnunuzdan nəfəs çəkin, mümkün qədər çox hava alın. Sonra güclü nəfəs verin və bacardığınız qədər qarnınızı arxaya çəkməyə çalışın. Bu vəziyyətdə 15-20 saniyə saxlayın, hərəkəti 3-5 dəfə təkrarlayın. Plank. Əllərinizi düz yerə qoyun, biləklərinizi çiyninizin altında yerləşdirin. Kürəyinizi dik, qarnınızı sıx, ayaqlarınızı düz tutun. Kompleks məşqdə hərəkətlərin dəyişmə intensivliyi 1 dəqiqədir. Yəni, hərəkətlərin hər biri 1 dəqiqə olmaqla 2 dəfə edilir. Cəhdlər arasındakı fasilə 20-30 saniyədir. İrəli bükülmə. Arxası üstə uzanmış vəziyyətdə əllərinizi başınızın arxasına qoyun. Ayaqlarınızı yuxarı qaldırın və 45 dərəcəlik bucaqla bükün. Nəfəs alarkən bədəni yumşaq bir şəkildə yuxarı qaldırın və dirsəkləri dizlərə yaxınlaşdırın. Üst nöqtədə bir neçə saniyə dayanın. Nəfəs alanda başlanğıc mövqeyinizə qayıdın. Hərəkət zamanı quşağınızı yerdən qaldırmayın. Düz ayaqları qaldırmaq, endirmək. Arxa üstə uzanaraq qollarınızı bədən boyunca uzadın və ya başınızın üstündən yuxarı qaldırın. Nəfəs verərkən ayaqları tədricən bədənə perpendikulyar vəziyyətdə qaldırın. Nəfəs alarkən onları yavaş-yavaş başlanğıc vəziyyətinə indirin və bütün hərəkət zamanı dabanlarla yerə toxunmamağa çalışın. Alpinist. Əllərinizi çiyin genişliyində açın. Qollarınızı sabit saxlayın, lakin ayaqlarınızı davamlı, ahəngdar şəkildə hərəkət etdirin. Ardıcıl olaraq dizləri güclü şəkildə sinənizə çatdırmağa çalışın. Bu sürətli hərəkət yağların yanmasına səbəb olacaq. Qayçı. Arxa üstə uzanın. Qollar yan tərəflərdə dümdüz durmalıdır. Ayaqlarınızı döşəmədən yuxarı qaldırın və çarpaz şəkildə hərəkət etdirin. Unutmayın, bu müddətdə beyin döşəmədən ayrılmır. Və sizin düz qarın üçün ən çox sevdiyiniz məşqlər hansılardır? Şərhlərdə bizimlə paylaşın.